Daxil İşlər Naziri Ramil Usubov özünə yeni müşavir təyin edib. Yeni müşavir general-mayor Şərif Əsədullayevdir. O, Dinin İnsan Alverinə Qarşı Mübarizə İdarəsinin rəisi idi. Oğlu Tamerlan Əsədullayev 2015-ci ildə senator restoranında xidmətçini bıçaqlayana kimi. Hadisədən sonra Şərif Əsədullayev yaş həddi ilə əlaqədar təqaüdə göndərilmişdi. Generalın oğlu isə 4 aylıq həbsdən sonra şərti azad edilmişdi. Bugün isə Ramil Usubov yaş həddini keçən generalı özünə müşavir təyin edib. Kosmetika və yükdaşıma yönlü şirkətlərə sahib olan Şərif Əsədullayev eyni zamanda Qafqaz Müsəlmanları İdarəsinin rəisi Allah Şükür Paşazadənin bacısının əridir.